Hə, başı dönərəm, Məhkəm, səni görürsün. Danışım dənə. Sən qurban olum, Kamil. Aşa. Sağ salamat gəl. Qabağına çıxım, qardaşı. Yox, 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 kimdir? Vüsaldır, həqiqə mənə. Atam, qızla danışmışsan, Səhləmlə danışmamışsan. Yox, indi yazım, telefonu indi açdım, anam. Sən qurban olaram, Kamil, sağ salamat gəl, ananın balası. Sağ ol. Sənə qurban olaram. Sağ ol, başı dönərəm, sağ ol.